Hamını razı salmaq. Bu, bəşəriyyətin ən qədim və ən yorucu illüziyalarından biridir. Atalarımız deyib ki, hər kəsi razı sala bilməzsən, ancaq özünə zərər verərsən. Amma gəlin bugün bu sözün dərinliyinə, kvant səviyyəsinə enək. Neuropsixologiya bizə deyir ki, başqalarının təsdiqi üçün yaşamaq beynimizi daimi təhlükə rejimində saxlayır. Bu, kortizolun artması və özünü dərk mərkəzinin zəifləməsidir. Kvant düşüncə tərzi ilə baxsaq, sən enerjini 1000 yerə parçalayırsan. Enerji parçalandıqda isə sənin şəxsi reallığını yaratmaq üçün gücün qalmır. Burada çox vacib bir məqam var. Fazil psixoloq bizə deyir ki, yox deyə bilmədiyiniz hər an öz varlığınıza xeyir deyirsiniz. Başqalarının gözləntiləri sizin daxili mənliyinizin həbsxanasına çevrilməməlidir. Razı salmağa çalışdığınız hər kəs əslində sizin enerjinizdən qidalanan bir proyeksiya ola bilər. İndi dərindən bir nəfəs al və düşün. Ətrafındakı hər kəs razı qalsın deyə bugün hansı xəyalından imtina etmisən? Unutma, kainat sənə başqalarının surəti olmaq üçün deyil, öz orijinal versiyanı yaşamaq üçün bu həyatı verib. Özünə sadiq qalmaq, hamını razı salmaqdan daha böyük bir qələbədir. Sən öz mərkəzində olanda, dünya sənin ətrafında nizamlanmağa başlayacaq. Özünü seç, çünki sənə sən lazımsan.